Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə bir qrup media nümayəndələrinin işğaldan azad edilmiş Cəbrayıl və Qubadlı rayonlarına növbəti səfəri baş tutub. Səfər iştirakçıları illərdir işğal altında olan torpaqlarda ermənilərin ekologiyaya vurduğu ziyanın canlı şahidi olublar. Daha ətraflı səfərdə iştirak edən əməkdaşımız Rövşən Əhlimanoğlu danışacaq. İlk dayanacaq Cəbrayıl rayonunun Böyük Mərcanlı və Əmirvarlı kəndləri oldu. Səfər zamanı məhv edilmiş yaşıllıq sahələrinin şahidi olduqdan sonra kənddə köy salan 800-dən artıq yaşı olan Şərq Çınarının qol budaqlarının məğrur duruşu göz oxşuyurdu. Erməni vandalları tərəfindən yandırılmasına baxmayaraq Şərq Çınarı sanki azadlığını bayram edirdi. Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlı rayonlarında belə qeydə alınmış 41 təbiət abidəsindən 10-35-i Şərq Çınarı olmuşdur ki, hal-hazırda heç biri qalmamışdır. Yəni bu cür kökü yandırılmaqla tamam kəsilmiş. Yəni bu gördüyümüz hazırda onun pöhrələridir. Yəni 20-25 illik çox qısa ömürlü pöhrələridir. Lakin bu ağacın 800 ilə qədər yenə deyirəm ömrü olub. Daha sonra isə istiqamət Qubadlı rayon oldu. Bura Qubadlı rayonunun Qilizan kəndidir. Gördüyünüz bu məkanda Bərgüşat və Həkəri çayları qovuşur. Ermənilərin ekologiyaya vurduğu zərər təbii ki, bu çaydan da yan keçməyibdi. Hazırda isə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə həmin çaya xırda balıqlar buraxılıb. Ekologiya Nazirliyi olaraq hər il daxili su hövzələrinə balıq buraxılışından belə deyək də tədbirlər keçirilir, amma bu il artıq işğaldan azad olunmuş ərazilərdə bu tədbir keçirilir və hər iki həm Həkəri çayının, həm Bərgüşat çayının qovuşduğu bir hissədə biz bu gün qızıl xallı faril balıqlarının buraxılışını tətbiq edirik. 1000 ədəd nəzərdə tutulubdur körpə balıqların buraxılışı və bu balıqlar təsadüfi bura buraxılmır, çünki həm buranın suyu üçün xarakterikdir, həm də ki belə deyək, bildiyiniz kimi forel balığı axın istiqamətinin əksinə getdiyinə görə bu tam uyğun şəraitdir burada. Qubadlıda erməni vandallarının illərdir talan etdiyi meşələrin müəyyən qədər bərpasına başlanılıb. İllərlə özünü günəş şüalarına sipər edən ağacların torpaqda qalan kötükləri sanki gerdə qalan müddətdə yaşadıqlarını nümayiş etdirirdi bizlərə. Növbəti dayanacağımız isə Qubadlı rayonunun Mahruzlu kəndində oldu. Burada ağac əkmə aksiyası həyata keçirilir. Biz də kiçik də olsa təbiətə öz töhfəmizi veririk. Çıxal dövrünə də rayonda mövcud 13.994 hektar meşə fondu torpağının 10.624 hektarı meşə ilə örtülü olub. Peyj təsvirlərinə əsasən, işğal dövründə 6.240 hektar meşə sahəsinin məhv edildiyi müəyyənləşib. Bizi bilirsiniz, buranın florası üçün xarakterik olan Şərq Çinarı. Şərq Çinarının həm tingini əkdik, eyni zamanda onun toxumunu səpdik. Eyni zamanda tut toxumunu biz səpdik burada sizin iştirakınızla. Şabad yarpaq palıd ağacının toxumunu səpdik. Eyni zamanda siz bilirsiniz ki, bu dilbər güşələrdə Bal can dərmanı, səfad, necə deyirlər, həddindən artıq ekoloji cəhətdən təmiz baldır, bizim bal brenddir. Və bal verən, nektar verən ağaclara da bir üstünü verir, hədəfimiz onların, bu günləri biz akasiya ağacı əkdik. Yəni, haradasa minə yaxın biz ağac əkdik, eyni zamanda toxum çəkdik. Qeyd edək ki, bu cür səfərlərin yaxın gələcəkdə də yenidən təşkil olunması planlaşdırılır. Məqsəd isə erməni vandallarının Azərbaycan torpaqlarında ekologiyaya qarşı törətdikləri terroru bir daha ictimaiyyətin diqqətinə çatdırmaq və bərpasında rol oynamaqdır. Rövşən Əhlimanoğlu, Vahab İmanzadə, Lider TV, Cəbrayıl, Qubadlı.